Gömrük Komitəsi təxminən malların idxalından 600 milyon manat, o cümlədən gömrük rüsumlarından 206, harca 9 milyon manat, yəni 1 milyard manat. Mən elə iki rəqəmi götürürəm. İki hissəni. 1 milyard manatdan artıq dövlət büdcəsinə vəsait daxil olacaq. Cənab Prezident kadr dəyişikliyi aparıb gömrük komitəsində, yeni gömrük sədri təyin edib, komitənin sədri və orada şəffaflıq müəyyən qədər təmin olunur. Mən deməzdim ki, bu proses axıra çatdırılıb, amma fikir verin, bir gömrük komitəsində müəyyən qədər rüşvətxorluğun, korrupsiyanın, kölgə iqtisadiyyatının qarşısını almaq üçün əlavə dövlət büdcəsinə 1 milyard manat daxil olur. 27 ildə Azərbaycan müstəqil dövlətdir. 7 il mən atıram kənala. 20 il, ildə 1 milyarddan götürsən, 20 milyard manat yalnız dövlət gömrük komitəsində mənimsənilir.